Bir dənə bu şərhi oxu gör nə yazır. Deyir, rayonlardan birində böğürtən yığan qadınları dövlətin sərvətin qeyri-qanuni yığdıqları üçün cərməliyiblər. Həmkarım Səxavət Məmməd yazıb. Doktor cərimə edirlər. Nəyi? Böğürtən yığanı. O doğrudan da həqiqətdir. Yoxsa dalğa keçirsiniz? Nə yaxşı. Təbiətin verdiyi məhsuldur. Allah bunu bəndələri üçün yaradıb. İnsanlar var ki, bundan yığır, məsələn 3 kilo yığır, satır, pesoq alır, şəkər tozu alır, 3 kiloda mürəbbə bişirir. Elə şey olmaz, mən inanmıram. Tuta bilmədim, tuta bilmədim. Heç vaxt elə şeylərə mən inanmıram. Biraz da bizdə yaxşı şeyləri abardıb, qabardıb eləmirik. Kimsə nəsə bir söz desə və yaxud kimin üçünsə nəsə bir səhv söz desinlər, o dəqiqə onu abardıb, qabardıb yazacaqlar, pozacaqlar. Heç kəlimə zad olmaz, mən inanmıram. Və ya mən bir ovuc böğürtən yığdım, belə yiyəcəyəm, nübar eləyəcəm, bunu mənə cərimə eləyəcəklər. Nə yaxşı. Elə şey yoxdur, mən inanmıram. Daha ehtiyatlı olmaq lazımdır. Neçə gündür burada belə moruq basıb yiyirəm, xəbərim yoxdur ki, hansısa rayonların birində moruq yığdıqları üçün cərməliyiblər adamları. Dövlət əmlakını taladıqları üçün. Ona görə boylana yemək lazımdır. Elə bilən drone çəkiliş zat olar. Üst tanımayla cərimə zat gələr mənə. Təbiətin məhsuludur. Bunu bizim üçün verib Allah. Bu bizim üçün verilib Allah tərəfindən. Burada da ki, heç kim su vermir, bir şey vermir. Dörd tərəf dağ, daş, qaya. Nə olacaq? Biz yeməyəcəyik, gəlib aylar yiyəcək. Qoy biz də yiyək. Böyükcan, ay böyükcan. Sən bizdən daha qiymətlisən. Təzə qanun çox xəbərin var, ay böyükcan. Səni yığanlara cəhmə yazılır. Ay böyükcan, xəbərim var. Səni yığan nə zulmla yığır, satır. Neynəsin, keyfindən gəlib kimsə yığıb satmır ki. Bir dənəsi böyükcan qopartmaqdan ötəri əlinə 3 dənə tikan batır. Deməli, bu böyükəndir, yer meyvələrdir, təbii ki, meşələrdə, müəyyən sahələrdə, yolların kənarlarında bitir və bu qanunu layihəyə əsasında səsə qoyanlar, tətbiq edənlər hələ indiyə kimi evlərindən çıxıb bunların dibinə bir vedrə su tökmürlər. Əlbəttə ki, bu Allahın yaratdığı neymətdir. Allahın yaratdıqları insanlara tövsiyə etdiyi neymətdir. Və təbii ki, bunu da bu kasıb cəmaatdan, bu yaratdığı insanlardan əsirgəmir. Siz niyə bu kasıb insanların əlindən bütün varlıqlarını almağa cəhd edirsiniz? Çox maraqlıdır. Ay keçi, yemə böğürtcanı, yemə. Bilmirsiniz, böğürtcan yiyənləri istəyən cərməliyirlər. İnsanlar əmələ gələn yox, sizi kimi tək edən əmələ gələnlər cərməliyəcək sizi. Eləmir, yemir. İnsanlar əmələ gələn o işi görməz. Sizi kimi tək edən əmələ gələnlər görər o işi. Deyir, 2 dənə araba deyir, Azərbaycanı cərməliyiblər deyir, böğürtcan yediyinə görə. Yemir, qoy qalsın orada. Məsələ burasındadır ki, mən özüm də Sabirabadda böyükən yığmışam, yəni özümüz üçün yığmışam. 5-6 o balaca vedrə böyükəndən bir vedrə mürəbbə çıxır. İndi siz hardan təsbit edəcəksiniz ki, bir vətəndaş 5-6 vedrəni yığıb satmağa aparır, yoxsa mürəbbə pişirməyə aparır. Bu satsın nə dəxli var ki? Yəni kimin fərasəti varsa, kimin gücü varsa, hətta hər halda böyükən yığmaq çox çətin bir şeydir. Hər halda insanlar çətin yaşadığı üçün onu yığıb satmağa məcburdular. Siz niyə narahatsınız? Bu yenə deyirəm, Allahın yaratdığı neymətlərdir. Bunu da bu cəmaat istifadə etməlidir. Buna görə cərimə tətbiq eləmək, nə bilim, nə dərəcədə doğrudur. Mən uşaq olanda atam deyirdi ki, qabala pulun olsa eşşəyə də diplom ala bilərsən. Uşaq vaxtı inanmırdım buna təbii ki. Amma böyüyəndən sonra gördüm ki, eşşəyə nəinki diplom almaq olar, hətta vəzifəyi də qoymaq olar. Özdə böyük vəzifələri ya.
qrupa. Baxırıq, yeyə bilmirik. Başa düşdünüz əzvür. Cərimələr üçün yetərincə imkanlarınız var, potensialınız var. Yolda cəmaatı cərmələyirsiniz, suda cəmaatı cərmələyirsiniz, işıqda, hər yerdə cərmələyirsiniz. Balıq tutmağın bir limiti var. 1 kilodur mu, 2 kilodan sonra balıq tutan insan cərmələnir. Bilmirəm, 3 kilodur, 5 kilodur, dəqiqini bilmirəm, amma bildiyimə qədər 5 kilo balıqdan artıq tutanda insan cərmələnir. Yəni, bunu Allah bu insanlar üçün verirsə, siz niyə Allahın işinə qarşı onu bizdən əsirgəyirsiniz? Yəni, bunu Allah bizdən əsirgəmirsə, siz niyə bizdən əsirgəyirsiniz? Onsuz da yetərincə cərmələr tətbiq edilibdir. Onsuz Azərbaycan xalqı cərmələr içərisində boğulur. Amma yenə də fikirləşirsiniz, axşam nəsə yeni bir cərimə tətbiq edirsiniz. Yəni, böyürtkən yığmağa nə cərimə var ki, başa düşmürəm. Bu böyürtkən yığmanın özü bir zülümdür. Cəhənnəm əzabıdır. Yay boyu günəşin D vitaminini toplayıb, payıza gəldikdə isə tam bir vitamin bombasına çevrilir. Ki, çoxlarınız buna sadəcə mürəbbə olaraq baxırsınız. İmmuniteti gücləndirir. Qan təzyiqini tənzimləyir, qanı təmizləyir və orqanizmi toksinlərdən azad edir. Soyuqdəymə və öskürəyə çox yaxşı təsir edir. Daları say bitməyən bu meyvənin mürəbbəsi həm dadlı, həm də orqanizm üçün bir möcüzədir. Və siz necə hazırlayırsınız? Qəşəng böyürtkən kolu var. Sakitcə gəlin yığın, heç kimə deməyin. Gizlincə yığın, ha, gəlib tutub cərməliyib eləyərlər. Gör nə qədər böyürtkən var, bax. Amma heç kimə deməyin. Bilsələr, buna bax, buranı çəkər. Buna bax, görsən nə qədərdir. Sakitcə gəlin yığın, aparın. Cəriməsi nə qədərdir? Azərbaycanda meşə ərazilərində yabanı meyvə, gilə meyvə, göbələk və digər təbii məhsulların toplanması ilə bağlı qaydalar açıqlanıb. Bəzi meşə sahələrində məhsulların yığılması qadağandır, bəzi ərazilərdə isə bunun üçün meşə bileti tələb olunur. Qadağan olunmuş və ya meşə bileti tələb edilən ərazilərdə icazəsiz məhsul toplamaq inzibati məsuliyyət yaradır. Belə hallarda fiziki şəxslər 400-600 manat, vəzifəli şəxslər 2000-2500 manat, hüquqi şəxslər isə 5000-6500 manat məbləğində cərmələnə bilərlər. İstər səhər yağla, istər arada çayla, sevdiyim mürəbbələrdən böyürtkən mürəbbəsinin reseptini bölüşürəm. Hazırlaması ən asan sayılan mürəbbələrdən biridir. Soyuq dəyməyə, ürəyə, beyinə çox xeyirlidir. Kalorisi az olduğu halda tox tutduğu üçün pəhrizdə olanlar da rahatlıqla istifadə edə bilər. Böyürtkənləri bir neçə dəfə yuyub baş düzəndə suyunu axıdaq. 1 kiloqram meyvəyə 1 kiloqram şəkər tozu əlavə olunur. Şəkər tozunu meyvələrin üzərinə əlavə edib gördüyünüz qaydada biraz qarışdıraq və suyunu salması üçün ən az 4-5 saat gözlədək. Mən 7 saat gözlətdim. Görün nə qədər şirəsi çıxdı. Əgər sizin meyvələr az şirə versə və yaxud heç verməsə, elə də olur arada. O zaman yarım stakan su əlavə edin. Mən əlavə etmədim. Mürəbbəni əvvəl qazın az xodunda şəkər tozu əriyənədək ara sıra çalxalayaraq qaynadaq. Qaynara düşdükdən sonra gürotda 15 dəqiqə bişirək. Hazır olub olmadığını keçən il sizinlə bölüşdüyüm üsulla yoxlaya bilərsiniz. Şirədən bir qədər kağız dəsmalın üzərinə damcıladaq. Əgər şirə kağız dəsmala tez hopub yayılırsa, demək hazır deyil. Kağız dəsmala hopmadan axırsa, demək hazırdır. Kənara çəkib ilk istiriyi çıxdıqdan sonra kağız dəsmalla üzərindəki kəfi və üzə çıxan xırda toxumları yığaq. Bundan asan üsul yoxdur. Cəmi bir toxunuşla tərtəmiz oldu. Mürəbbə əntiqə alındı. Meyvəsi dəndəm. Bir meyvə belə əzilmədi. Şirənin rəngi isə tam ürəyimcə oldu.